Dostlar, bax, kreatinlə bağlı sual verirlər. Zala yeni gələn şəxslər. Bunu necə için? Əgər sən yeni gəlmisənsə, yəni zala girməmişdən öncə 5 qram qəbul elə. Bunu bir həftə. Və ondan sonra niyə gedirsən ki, sən bir həftə necə istifadə edirsən? Zala girəndə 5 qram, çıxanda da 5 qram. Və məşq olmayan günü bunu da bir həftə edirsən. Və bir həftədən sonra, yəni ümumi götürəndə 2 həftədən sonra, 3-cü həftədə sən zala girəndə 5 qram, çıxanda 5 qram və məşq olmayan gün yuxudan oyandın 5 qram. Və salam. Və bir müddətdən sonra, içəndən sonra sən kreatini saxlamalısan. Yəni belə götürsə 2 həftə yəni saxlamalısan. Və ondan sonra istəsən, yəni bunu yenidən istifadə edə bilərsən. Bir daha söylürəm ki, kreatinin funksiyası nədir? Çəkini balansda saxlayır və əzələ kütləsinə, yəni dediyim kimi su verir. Vəssalam.